Ən yaxşısı səhətimizi qorumaqdır, çünki can canahana bir dəfə gəlir, amma cahanə bir dəfə gələn canımızı qorumağa nə qədər çərt göstərsəsəz də bir bəla var ki, ondan artıq 3-cü ildir ki, yaxa qurtara bilmirik söhbət koronavirusdan gedir. Bu gün üçün statistik göstəricilər bizə nə deyir? Diqqət ekranlara. Azərbaycanda koronavirus infeksiyasına yoluxmaların və peyvənd olanların sayı açıqlanıb. Son suskada infeksiyaya 36 yeni yoluxma fakti qeyd olunub və koronavirusa yoluxmuş 35 nəfər sağalıb. Koronavirusdan bir nəfər ölüb, hazırda 215 aktiv xəstə var. Ölkədə son sutqarda 161 nəfər vaksinasiya olunub.